Zaqatalada yol qəzası zamanı tır sürücüsü olan Türkiyə vətəndaşı həyatını itirib. Hadisə ötən gecə Zaqatala Qaxda avtomobil yolunun Zaqatala rayonu Yuxarı Tala kəndi ərazisində baş verib. Türkiyə vətəndaşı olan Məsud Balcu yük avtomobilini yolun kənarında saxlayıb, daha sonra yolu keçən zaman əks istiqamətdən gələn Mercedes Vito markalı mikroavtobus onu vurub. Ağır bədən xəsarətləri alan Məsud Balcu hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.